Salam əziz dostlar. Bu gün sizə maratonumuzun 3-cü gününü çəkəcəyik. Eləcə keçəcək videomuza və bu video keçmişdə və gələcəkdə əzvi bəzən yarlıq verirsə. Məncə keçmişdə olan problemləri bağışda ki, gələcəyə böyük bir uğura gedəsən. Bəzən keçmişdə o vaxt etdiyin yarlıq babanın şeyə bağlıdır ki, gələcəyində uğura gedəsən. Uğura getmək istəyirsənsə keçmişi bağışladı. Keçmişi bağışladıqdan sonra gələcəyinlə böyük bir uğura, böyük bir motivasiyaya, böyük bir zəhəf bolsan, o zaman beynin neqativ enerjini çıxarıb və uğura gedəcəsən. Və beynindən neqativ enerjini çıxarıb pozitiv enerjilə uğura gedəcəsən. Mən ifik psixologiya mərkəziyəm. Siz də mənim Zoom platformamda təlim kimi çıxış görmək istəyirsinizsə, məndən əlaqə saxlayın. Fra bir